Mənim anam hal-hazırda koronavirus xəstəliyindən əziyyət çəkir. Vətənim mənə ehtiyac olanda məni götürdülər vətənə xidmətə. Mən vətənə olan borcumu yerinə yetirdim, amma anamın mənə ehtiyacı olan hal-hazırdakı müddətdə xahişimi nəzərə alan yoxdur. Əslində, biz indi əsgərimizin dilindən təşəkkürnamə eşidə bilərdik. O halda ki, lazımı qurumların hamısı öz işini məsuliyyətlə yerinə yetirsəydi. Hazırda cəbhədə olan əsgərimiz nə var dövlət, nə pul, nə avtomobil istəmir. Onun təkcə bir istəyi var. Təxris olunaraq ailəsinin yanına qayıtmaq. Çünki evin tək oğlu olan əsgərimizin nə qardaşı var, nə də atası. Anası isə 2020-ci ildə dünyanın bəlasına çevrilən COVID-19 virusuna yoluxub və ona heç kim baxmır. Əsgərin də geri qayıtma səbəbi məhz anasına yardım edə bilməkdir. Bu igidlər 10 milyonluq Azərbaycan əhalisini və Azərbaycan sərhədlərini qışın bu soyuğunda, şaxtasında düşməndən qoruya bilirsə, bəs niyə lazımlı qurumlar onların ailəsi ilə maraqlanmır? Hanı günü-gündən inkişaf edən səhiyyəmiz? Hanı xəstələrə göstərilən xüsusi diqqət, qayğı? Hanı korona xəstələrinə edilən yardımlar? Bu suallar hamını narahat eləyir. Çünki insanlar artıq səhiyyə haqqında pafoslu danışıqlardan bezib. Hamımızın bu mövzuda gördüyü ancaq boş çoxluqdur. Daha ətraflı əsgərimizin öz dilindən eşidək. Mən sözüm burdan cənab prezidentimizədir. Cənab prezidentimiz sərəncam çıxartdı ki, evin tək uşaqları, atası olmayanlar, birinci qrup əl olanlar. Mənim də cənab prezidentimdən xahişim budur ki, mənim atam yoxdur, qardaşım yoxdur, ikinci qrup əl anam var. Amma mənim anam hal-hazırda koronavirus xəstəliyindən əziyyət çəkir. Vətənim mənə ehtiyac olanda məni götürdülər vətənə xidmətə. Ehtiyac olduğu üçün gətdilər, amma hal-hazırda vətən mənim anam olduğu kimi mən vətənə olan borcumu yerinə yetirdim, amma anamın mənə ehtiyacı olan hal-hazırdakı müddətdə amma mən xahişimi nəzərə alan yoxdur. Mən xahiş edirəm yüksək səviyyəli yəni insanlardan, cənab prezidentimizdən mənim bu videomu nəzərə alsın, mən təxris eləsin. Çox xahiş edirəm, çünki mən həyatda anamdan başqa heç kimim yoxdur.